Salam hörmətli tamaşaçılar, dünyaya baxışda sizinlə mən Anar Fərəcovam. Bugün proqramımızda izləyəcəksiniz. Barack Obama Dalai Lama ilə görüşüb. Hələb şəhərində 48 saatlik atəşkəs əldə olunub. Qəzaya uğrayan İgipt Air təyyarəsinin qalıqları tapılıb. Çinin etirazlarına baxmayaraq, ABŞ prezidenti Barack Obama çərşənbə günü Ağ Evdə Tibetin dini lideri Dalai Lama ilə görüşüb. Prezident Obama ilə Dalai Lama arasında keçirilən 4-cü görüşün baş tutduğu Ağ Evin xəritə ortağına heç bir video kamera və ya müxbir buraxılmayıb. Daha sonra Ağ Ev iki liderin qucaqlaşdığı yerdə şəkilini paylaşıb. Çin Obamaya separatçı kimi tanıdığı Dalai Lama ilə görüşməməsi barədə xəbərdarlıq etmişdi. Dalai Lama 1959-cu ildə Çin hökumətinə qarşı üsyanın uğursuz başa çatması ilə Tibetdən Hindistanı mühacirət edib, o Tibetin müxtariyyəti üçün orta yolu tapmağı təbliğ edir. Ancaq Dalai Lama və Çinin mərkəzi hökuməti arasında dialoq 2010-cu ildə dayandırılıb. Ağ Ev yaydığı bəyanatda Prezident Obamanın Dalai Lamanın orta yol yanaşmasını, eləcə də Tibetin unikal dini, mədəni və dil ənənələrini, eləcə də Tibetlilərin insan haqları ilə təmin olunmasını dəstəklədiyi bildirilib. Birləşmiş Ştatların Rusiya və eləcə də Suriya Prezidenti Bəşər Əl-Əsədi fevral ayında əldə olunan razılığa əməl etməyə çağırmasından sonra Rusiya Suriyanın Hələb şəhərində 48 saatlik atəşkəs elan edib. Rusiyanın Müdafiə Nazirliyinin yaydığı bəyanatda deyilir ki, cümə axşamı günündən etibarən Hələb şəhərində silahlı zorakılığı və vəziyyətin sabitləşməsi üçün 48 saatlik atəşkəs elan edilib. Norveçdə çıxış edən ABŞ dövlət katibi John Kerry, Rusiya və Suriya hökumətinin əsəd qüvvələrinin Hələb şəhərini geri almaq üçün dəfələrlə atəşkəsi pozmaqda ittiham edib. Kerry bildirib ki, o, hər iki tərəfin atəşkəsə əməl edə biləcəyinə inanır və Cenevrədə danışıqların baş tutması üçün bu yeganə yoldur. Fevral ayında əldə olunan razılıq dəfələrlə pozulub və avqustun 1-də nəzərdə tutulan siyasi keçidin başlamasında çox az proqres əldə olunub. Axtarış gəmisi ötən ay Aralıq dənizində qəzaya uğrayan İgipt Air sərnişin təyyarəsinin qalıqlarının yerini müəyyən edə bilib. Təyyarə qəzası nəticəsində 66 nəfər həlak olub. Misli təhqiqatçıları deyir ki, Deep Ocean Search adlı şirkət tərəfindən idarə olunan robot bir neçə ərazidə 3000 metr dərinlikdə təyyarənin hissələrini tapıb. Airbus A320-nin qalıqlarını tapmaq üçün vaxt məhdud idi. Belə ki, təyyarənin qara qutusundan gələn siqnalın bateriya ilə işlədiyindən səs yazılarının bu ayın axırı bitəcəyindən ehtiyat edilirdi. Təyyarənin qara qutusu mayın 19-u Parisdən Qahirəyə uçan təyyarənin nə səbəbdən qəzaya uğramasının səbəbini öyrənməyə kömək edəcək. Hələlik qəzanın nə səbəbdən baş verdiyi məlum deyil. Hadisəyə görə məsuliyyəti heç bir qrup öz üzərinə götürməsə də, rəsmlər bunun terror hücumu olmasını istisna etmir. Təyyarə radardan itməzdən bir qədər əvvəl təyyarədən qəbul edən mesajda kabində ütüstü, ayaq yolunda yanğın və kapitanın otağının aşağısında təyyarənin idarə edilən cihazlarında nasazlıq müşahidə edildiyi bildirilib. ABŞ senatoru qanunvericiləri silahlara nəzarətə dair qanuna səs verməyə razı salıb. Kongresin Amerikada silahlı zorakılıqların qarşısının alınması üçün fəaliyyətə keçməsinə nail olmaq məqsədi ilə 3 ildir irəli sürülən təkliflərdən sonra demokrat senator Chris Murphy qeyri-adi bir addım atıb. Floridada Orlando şəhərinin gecə klubunda 49 adamın ölümü ilə nəticələnmiş hücumdan bir neçə gün sonra Connecticut senatoru demokratlar və respublikaçılar silahlı zorakılıqlarla bağlı fəaliyyət göstərməsə, dayanmadan danışmağa davam edəcəyini elan edib. Senator Chris Murphy söz aldıqdan sonra 15 saat durmadan danışıb. O nitqinin sonunda həmkarlarına üz tutaraq deyib ki, onlar özlərinə bu ölkədə bir daha kütləvi qətliyyəm hadisəsinin baş verməməsi üçün nə edə biləcəkləri haqda sual verməlidirlər. Senator Murphy bildirib ki, Federal Təhqiqatlar Bürosunun şübhəlilər siyahısında olan şəxslərə odlu silah satılmasının qadağan edilməsi və silah alan şəxslər haqda məlumatların yoxlanmasına dair qanun layihələri haqda razılıq olub. Senatorun səyləri Amerikada Twitter sosial şəbəkəsi istifadəçilərinin diqqətinə cəlb edib. Chris Murphy ABŞ senatına 2012-ci ildə onun təmsil etdiyi Connecticut ştatında Sandy Hook ibtidai məktəbində silahlı şəxsin 20 uşağı öldürməsindən bir ay sonra keçilib. Senatda olduğu dövrdə senator Murphy ABŞ-da silahlara nəzarət haqda qanunların qəbul edilməsinin ən qızğın tərəfdarlarından biri kimi tanınır.
Bu gün dünyaya baxışlı səs çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Anay Fərəzov sizinlə xudafizləşirəm. Siz Amerikanın səsini həmişə olduğu kimi amerikanansesi.org-da izləməyə davam edin. Sabah eyni vaxtda görüşənədək.